Bizler sahte tarihle yüzleşmiştik. Bizim kahramanlarımız düşman kimi gösterilirdi. Halkımızın düşmanları, kan içenler kahraman kimi gösterilirdi. Aha, şimdi ben Ersen Vatanlar değerli dostlar, size bir sual vermek istedim. İlham Əliyev deyir ki, o vaxt, SDR'nin yan vaxtında bizim düşmanları bize kahraman kimi təqdim edirdiler, kahramanları düşman kimi. Siz deyə bilərsiniz mi, Şamuyan Azərbaycan xalqına qəhrəman kimi təqdim edən kim idi? Onun yubileyini keçirən kim idi Azərbaycanda? Kim olub? Kim olub dostlar? Heydər, Heydər Çik, Heydər Əli, Heydər. Mən bu sualları ona görə verirəm ki, bilirəm bizim efirə bu dəqiqə izləyən adamların arasında xeyli gənclər var. Azərbaycan gəncliyi bizim yaxın tariximizi bilmirlər. Niyə? Çünki dədəsi də özü də tarixi saxtalaşdırıblar. Bu binamız əxlaqsız, namussuz bəzi müəllimlərin əli ilə saxta tarix yazırıb. Orta məktəblərdə əxlaqsız tumanı qısa qızların əli ilə məktəb direktoru qoyublar onları. Onlar ancaq işləri, gücləri Heydər günü keçirməkdir bu məktəblərdə, orta məktəblərdə. Xəbəriniz var mı? Siz uşaqlarınızı göndərirsiniz orta məktəbə, elm dalınca, dərs oxumağa. Onları birinci, deməli, dərsdə, mən bunu ilk dəfə gördüm, bildim, demək, Xətayda bir Heydər liseyi var. Onun bir direktoru vardı, Ramiz Mehdiyevin yaxın qohumlarından biri. Yasamur Rəyon Məhkəməsində bir qadına qarşı elədiyi tərbiyəsizliyə görə uşağa işkəncə vermişdi. Onun məhkəməsində o adam danışanda mən başa düşdüm ki, sən demə hər gün bunlar uşaqlara birinci saatə Heydər dərsi keçirlər. Heydər dərsi keçirlər, dostlar. Heydərizm dərsi yox, onu biz keçəcəyik inşallah. Heydər dərsi. Yəni uşaqların beynini yuyurlar. Buna deyirlər brainwash ingiliscə. Beyin yuma, brain wash. Wash, yani wash, paltar yuyan deyil de wash. Brain'de başı, brain wash yani beyin yuma əməliyyatı aparırlar. Ona görə əsən vətənlər, mən istəyirəm buradan bu dediklərimizi Azərbaycan gəncliyi bilsin, sual verdim. Hamı yazdı ki, şeyi, Stefan, nə idi o? Stefan Şamuyan, onun yubileyini keçirən Heydər Əliyev idi. Azərbaycan gəncliyin tələbələrinin onu heykəlin yanına aparan Heydər Əliyev idi. 1978-ci ildə Azərbaycanda Şamuyanın 100 illiyini kim keçirib dostlar? Ağsaqqallar xahişən bilən varsa yazın bura. Azərbaycanda Stefan Şamuyanın 100 illiyini kim keçirib? Xahiş edirəm vaxtımın tez yazın. Mən görürüm ki bilən var yoxsa yox. 1978-ci ildə Şamuyanın 100 illiyi idi, Andar olmasının 100 illiyi idi. Onun 100 illiyini kim keçirib Azərbaycanda təntərə ilə? Hamı yazır Heydər Əliyev. Əzizən vətənlər, dəyərli dostlar, ey Azərbaycan gəncliyi, həmin iclas mənim dəqiq yadımdadır. Mən o vaxtı orta məktəbi qurtarmışdım. 1978-ci ildə, deyəsən, sentyabr, oktyabr idi, mən hərbi xidmətə gedirdim. Tribunada Heydər Əliyev düz 3 yadımda ki, 4 saat nitq eləyib. Burada Samsung kimdirsə anasının adını yazır bura. Samsung, sənin yerin başqa yer gedəsindədir. Deməli, əsəm vətənlər, diqqətlə fikir verin. Bu adam, dədəsi Şamuyan haqqında 3-4 saat nitq irad eləyib, onun tərcümi, halı, nəyi-nəyi və izləsların birində də deyib ki, mən xoşbəxtəm ki, Şamuyanın içdiyi süddə mən də içmişəm. Yəni, erməni, anası ermənidir, nə Allah bilir, özləri bilərlər. Bu adamın dədəsi deyib bunu, bunu hamı bilir, yaşı nəsədir. İkinci bir sual. 26 başı komissarının Azərbaycana qəhrəman kimi sırayan, Azərbaycan tələbələrini o 26 başı komissarının qarşına gül qoymağa məcbur eləyən, onların yubileyini keçirən kim olub Azərbaycanda? O da Heydər Əliyev. Sergey Mironoviç Kirovun yubileylərini Azərbaycanda keçirən kim idi?
Sergey Mironovich Çirov. Azərbaycan gəncliyi bu dəqiqə. Mən bilirəm ki, bilmirlər söhbə kimdən gedir ki, bu Sergey Mironovich Çirov kimdir ki, bu Qurban Məmmədli bəyə danışır. Onu kim idi şey deyən? Ha? Əsən vətənlər, bəs müsavatı Məhəmməd Əmin Rəsulzadəni Azərbaycan xalqından 70-ci illərdə düşmən kimi təbliğ edən kim idi? Heydər Əli. Düzdür mü? Bu da hamı yazıda şükür Allah'a ki, tarixi saxtalaşdırmaq olmaz. Bu millət bilir. Bu, bizim hiç dinleyen var, hiç bayağıdan baxmıram. 3500'e kadar bu dəqiqə YouTube'da bize izleyen var. Sizden ben çok xahiş edirəm, dostlar. Bugünkü verişimiz çok vacibdir. Bunu bəyənin və yayın. Və çalışın, saxlayın, bunu yendirin öz kanallarınızda. Evlərinizdə yadigar saxlayın. Mənim bugünkü söhbətimi mən sabah ölüb gedəcəyəm, başımı boyayacağım yerə. Və burada mənim dediklərimi siz heç bir kanaldan eşitməyəcəksiniz. Bunu bilin. Heç bir siyasətçi sizə bunu deməyəcək. Ona görə yox ki, bacarmırlar. Sadəcə olaraq Azərbaycanda olanlar həyatları tərkə düşməsin deyə susacaqlar, danışmayacaqlar. Xaricdə oturanların bir çoxu bilirsiniz ki, pulla danışırlar. Onların siyasətlə əlaqəsi yoxdur. Bunu bilən təkcəri mənəm burada xaricdə, onu bilərsiniz. Bu yaşlı nəslin arasında bu şeyləri bilən və demə imkanı olan tək adam Azərbaycandır. Mənim Qurban Məmmədli. Xahiş edirəm. Mənim bugünkü bu söhbətim ki var, yəni bundan sonra başqa bir material da sizə təqdim edəcəm. Bu adamın iç yüzünü xalq bilməlidir. Bu verişimizi paylaşın, bəyənin və sonra download edib yenidən saxlayın arxivlərinizdə. Sizə lazım olacaq gələcəkdə. Diqqətən qulaq açın, görün bu adam tarix haqqında nə danışır. 26 Bakı komissarı, bu erməni bolşevik quldur dəstəsi qəhrəman kimi göstərilirdi. Ancaq kim göstərirdi dədəsi? Onlara qarşı vuruşan milli vətənpərvər insanlar düşman kimi göstərilirdi. Onlara qarşı kim vuruşub? Məhəmməd Əmin Rəsulzadə və dostları, türk əsgərləri. Onlara kim bizə düşmən kimi göstərirdi o vaxt? Mən uşaq olmuşam o vaxt. Bunun dədəsi Heydər Əliyev. Dostlar, başqa heç kəs Heydər Əliyev. Biz bunu görmüşük. Bizim nəsil bunu görüb. Bəli, saxta tarix nədir? Bunu tamamilə doğru deyir. Özünə görüb, çünki evində dədəsindən işlidir daha şey. Yenə kimsə saxta tarix yaratmaq istəyir. Yenə kimsə hansısa fərarinin, satqının, qorxağın günahlarını yumaq istəyir. Ona biz imkan verə bilmərik. Hər kəs bilməlidir, torpaqları satan kim, torpaqları əsarətdən alan kim. İşli dostlar, deməli, indi ikinci materiala təqdim etməmişdən öncə bayaqdan deyirəm ki, səbəbi nədir, bu adam niyə belə danışır? Siz bilirsiniz də, bu müharibə başlayanda, müharibənin gedişində, müharibədən sonra da Azərbaycan siyasətçiləri, mən özümlə daxil olmaqla belə təbad aparırdı ki, torpağı kim alacaqsa, konkret olaraq, əgər Rəhim Qazi Üzən yeri bir dəqiqə,